Aleykum əssəlam və rəhmətullahi və bərəkətuhu. Bəli, İslam dinində sol əlinə yemək haramdır. Hədis var, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, Lə təəkülü bi şimal, fə innə şeytanə yəəkül bi şimal. Sol əlinizlə yeməyin, şeytan həqiqətən sol əlinə yeyir. Ona görə kim sol əlinə yeyərsə, həmin insanın rızqı, yəni yeməyində bərəkət olmaz, həmin insan şeytana bənzəmiş olar, və həmçinin İslamda qadağan olmuş şey etmiş olar. Sol əli ilə nə yemək olmaz, nə içmək olmaz. Sadəcə yemək üçün sol əlini yardım kimi istifadə etmək olar. Yəni, iki əlinlə tutub, məsələn, nəsə yeyiləsi şeydirsə, ətdir və s. İki əlinlə tutub, bərabər yiyə bilərsən. Amma sadəcə, sırf sol əlinə yemək olmaz. Ayrıca, İslamda sağ tərəfin özəl əlamətləri var, xüsusiyyətləri var. Məsələn, yaxşı işlərdə daima sağ əl işlədirsən. Salam verirsən, nəyisə verirsən, nəyisə alırsan və s. Amma sol əli adətən təmizlik və çirkin şeylər üçün istədirsən. İstərsən təharətdə, istərsən məsələn, analarda uşağın altını təmizləməkdə və s. kimi. Bunu nəzərə almaq lazımdır. İxlasla.com saytı tərəfindən təqdim olundu.